Uşaqlarıma çox bağlıyam mən. Səid son 5 il olduğuna görə ona daha çox bağlı göstərdim. O da məni çox istəyirdi. Uşaq vaxtı sarışın, şirin uşaq olduğu üçün ona balbalan deyirdim. Səid də öyrəşmişdi bu sayaq nazlanmağa. Sən mənim nəyimsən soruşanda balbalan deyirdi. Keçən il qışda çox pis xəstələndim. Başımı yerdən qaldıra bilmirdim. Səid əskərlikdən təzə gəlmişdi. 3-4 gün mənə çox yaxşı qulluq elədi. Sonra Bakıya işləməyə getdi. Hər gün 2-3 dəfə zəngləşib danışırdıq. Gecələr Səidin səsini eşidib, sonra yuxuya gedirdim. Sentyabrın 21-də böyük oğlum əlini hərbi komissarlığa səfərbərlik zamanı çağırdılar. Səid eşidən kimi elə həmin gün rayona gəldi. Onun fikri belə imiş ki, qardaşının əvəzinə onu aparsınlar. Əli nişanlı olduğu üçün Səid onun əvəzinə getmək istəyirmiş. Komissarlıqda məlum olub ki, səfərbərlik siyasında Səidin də adı var. Səid buna da sevinmişdi ki, bir yerdə olsalar qardaşını qoruyar. Ancaq onları müxtəlif hərbi hissələrə saldılar. Səid xahiş edib ki, iki qardaş bir yerə düşsünlər, mümkün olmayıb. Sonuncu dəfə avqusta gəlmişdi evə. 2 gün qalmışdı. O vaxt demişdi ki, Polad Həşimov kimi oğul şəhid oldu. Əgər müharibə olarsa, mən də gedib döyüşəcəm. Narazılıq etdiyimi görüb, ana, heç birimiz Polad Həşimovdan artıq qiymətli deyilik. Əgər müharibə başlasa, elə oradan da qoşulub gedəcəm, evə gəlməyəcəm. Elə də etdi Səid. Səid Ağcabədiyə Əli Göranbaya düşmüşdü. Fikirləşdi ki, bir ay, yarım ay təlim keçib qayıdarlar. Sentyabrın 27-də səhər eşitdik müharibə xəbərini. İçimdə təlaş, qorxu var idi. Hər an pis xəbər ala bilərdim. İki oğlun döyüşdə olması çox ağır, çətin idi. Son danışığımız oktyabrın 31-də oldu. Hamına hər şey soruşdu. Hər şeyrə maraqlandı. Çox danışdı. Sanki bir daha bir-birimizin səsini eşitməyəcəyimizi bilirmiş. Sonra 2 gün zəng gəlmədi. Düşündük, yəqin şəbəkə yoxdur. Noyabrın 2-sində yuxumda gördüm ki, uşaqlar ikisi də evə gəlib. Otaqlarında yatıblar. Səidin rəngi ağab baxdı. Soruşuram ki, xəstəsən, sənə nə olub? Rəngin niyə ağarıb? Əlində bükülü pul tutub. Pulu yerə atır. Deyir ki, bu pulu atama verərsin. Pulun 5 rəqəmini görə bilirəm. O biri rəqəmi görmürəm. Ancaq rəngindən bilirəm ki, 50 manat. 5 rəqəmi məni dəli elədi. Niyə görə 0 yox, ancaq 5 görünürdü. Noyabrın 5-də ölüm xəbəri gəldi.